Human Rights Watch hüquqi müdafiə təşkilatı dünyada insan hüquqlarının vəziyyətinə dair növbəti illik hesabatını açıqlayıb. Azərbaycana həsr olunmuş bölmədə deyilir ki, 2019-cu ildə ölkə hakimiyyəti əsas insan hüquq və azadlıqlarının sərt şəkildə məhdudlaşdırmaqda davam edib. Həmin dövrdə hakimiyyəti kəskin tənqid edən 50-yə yaxın hüquq müdafiəçisi, jurnalist və vətəndaş fəalı həbsdən azad edilib. Eyni zamanda daha 30 belə tənqidçi həbs olunub. Ölkədə işgəncə, qeyri-insani rəftar, sərbəst toplaşma və birləşmə azadlığının pozulması, kütləvi informasiya vasitələrinin hüquqlarının və söz azadlığının məhdudlaşdırılması halları davam edir. Hesabatda sözügedən pozuntuların hər biri ilə bağlı nümunələr təqdim edilir. Kütləvi hüquq pozuntularına ən bariz nümunə kimi Xalq Cəbhəsi Partiyası fəallarının dinc mitinginin dağıdılması zamanı polisin vəhşiliyi, kütləvi döyülmələr, həbslər və aksiya iştirakçılarının təhqir olunması göstərilir. Eyni zamanda polis aksiyanı işıqlandıran jurnalistləri təqib edib, həmçinin aksiyalarda iştirak edənləri dindirməyə çağırıb. Hesabatda vəkillərin təqib olunması və müxalifətçilərin hüquqlarını müdafiə etdiklərinə görə lisenziyalarından məhrum edilməsi faktları xüsusilə qeyd olunur. Müxalifətçi jurnalistlərin, habelə xaricidən hakimiyyəti tənqid edənlərin qohumlarının həbsi və təqib edilməsi ətraflı təsvir edilib. Milli Məclisə seçkilərlə əlaqədar dairə seçki komissiyaları tərəfindən deputatlığa namizədliyin qeydə alınması prosesi başa çatıb. Bugün saat 18:00-da Milli Məclisə seçkilərlə əlaqədar dairə seçki komissiyaları tərəfindən deputatlığa namizədliyin qeydə alınması prosesinə son verilib. 17 yanvar, 8 fevral tarixlərində isə qeydə alınmış namizədlərin təbliğat-təşviqat kampaniyası aparılacaq. Qeyd edək ki, fevralın 9-unda Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəisi Georgi Kutoyan qətlə yetirilib. Onun cəsədi Yerevanda binaların birindəki mənzildə aşkarlanıb. Meydin üzərində güllə yaraları aşkar edilib. Bəzi erməni kütləvi informasiya vasitələrində 39 yaşlı Kutoyanın intihar etdiyi yazılır. Qeyd olunur ki, Kutoyan 2016-2018-ci illərdə Milli Təhlükəsizlik Xidmətinə rəhbərlik edib. Azərbaycanın BMT yanında daimi nümayəndəliyinin rəhbərinin Azərbaycanlı mülki şəxslər Dilqəm Əskərov və Şahbaz Quliyevin Ermənistan tərəfindən qanunsuz həbs olunması ilə bağlı BMT-nin baş katibinə ünvanladığı məktubu BMT Baş Assambleyasının və Təhlükəsizlik Şurasının sənədi kimi dərc edilib. Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, sənəddə Ermənistan tərəfindən nəzarət olunan, təcavüzün, irqi ayrı-seçkiliyin və etnik təmizlənmənin nəticəsindən başqa bir şey olmayan qondarma rejimin qeyri-qanuniliyinin beynəlxalq səviyyədə dəfələrlə bəyan edildiyi öz əksini tapıb. Bu xüsusda 2015-ci ilin 16 iyun tarixində qəbul edilmiş Çırağov və başqaları Ermənistana qarşı adlı Avropa İnsan Haqları Məhkəməsinin Böyük Palatasının qərarına istinad edərək qeyd edilir ki, Ermənistan Dağlıq Qarabağ regionunda və Azərbaycanın digər işğal olunmuş ərazilərində tam nəzarəti həyata keçirir. Eyni zamanda sənəddə beynəlxalq ictimaiyyətin Ermənistan tərəfindən işğal olunmuş Dağlıq Qarabağ regionu və ətraf ərazilər də daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini davamlı şəkildə dəstəklədiyi, eləcə də Azərbaycan ərazilərinin işğalının pisləndiyi qeyd olunur. İşğal olunmuş ərazilərdən bütün erməni qüvvələrinin dərhal, tam və qeyd şərtsiz çıxarılmasının tələb olunduğu bildirilir. Sənəddə 11 iyul 2014-cü il tarixində Azərbaycanlı mülki şəxslər Dilqəm Əskərov və Şahbaz Quliyevin Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş Kəlbəcər rayonunda doğma torpaqlarını və ana-atalarının məzarını ziyarət edərkən Ermənistan silahlı qüvvələri tərəfindən girov götürülməsi və digər Azərbaycanlı mülki şəxs Həsən Həsənovun qəddarcasına qətlə yetirilməsi faktı öz əksini tapıb. Erməni tərəfinin uydurulmuş iddialar əsasında qanunsuz olaraq Dilqəm Əskərovu ömürlük, Şahbaz Quliyev isə 22 il müddətinə azadlıqdan məhrum etdiyi sənəddə xüsusilə vurğulanır. Eyni zamanda Həsən Həsənovun nəşinin demək olar ki, 3 aydan sonra
2014-cü ilin 2 oktyabr tarixində Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəsilə geri qaytarıldığı qeyd olunur. Azərbaycanda fevralın 9-una təyin edilən Milli Məclisə seçkilərlə əlaqədar 81 beynəlxalq müşahidəçi akkreditasiyadan keçib. Bunu Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov komissiyanın bugün keçirilən iclasında deyib. Mərkəzi Seçki Komissiyasının sədri bildirib ki, hazırda bu proses davam edir.